Ben Naxçıvandan bura özüm gelmemişim. Beni bura davet edeyim. Şeyliklər ki gəlin, burada bir vəzifə tutun və bərabər bu məsələlərin həll olunmasına iştirak edin. Neçə gündür ki, məndən danışırlar ki, mən bu vəzifə... Azərbaycandan kənardan gəzirdim. Burada oturub kabinetlərdə bir vəzifə işlərlə məşğul olurlar. Başlayıblar işarə verməli ki, kimsə kresto tutmasın. Bu tribunanın çıxış edərkən demişdim, mən Azərbaycana xalqımla bir yerdə olmaq və xalqımın bağlı gündə ona köməkçi olmaq üçün gəlmişəm. Onda məni qəbul etmədilər. Ondan sonra da demişəm, dəfələrlə də demişəm, mən heç bir vəzifə tutmaq iddiasında deyiləm. Bu gün də deyiləm. Bu dəqiqə buradan çıxıb gedə bilərəm. Ancaq bəzi adamların heç bir iş görmədən gəlib təsadüfi Musalda oturub bağır vəziyyətdə məsələni mürəkkəbləşdirməsi məni hiddətləndirir. Adi Sovetin deputatı kimi, Adi Sovetin sədrinin mavini kimi göstərsəniz, onun kimi, bax, mən bunu istəmirəm, mən bunu dəvələrlə deyirəm. Bir qarantiyə vermirəm, ancaq hesab edirəm ki, Azərbaycan qalqı müdür ki, haqdır. Millətimizdə böyük potensial var və... Ört tutaraq əlimdən gələni edəcəyim.